Herkesin dinlenen bilsin ki, biz mitingi 19 oktyabr saat 3'də 28 may metrosunun qarşısındakı meydanda keçirəcəyik. 19 oktyabr mitingi təxirə salınmayacaq. Ölkədə demokratik açılımın önünü açmaqdan ötürü, sərbəst toplaşma azadlığının önünü açmaqdan ötürü, Qarabağa azadlıq tələb eləyə bilmək imkanı qazanmaq üçün, övladlarımıza uşaq pulu tələb eləmək imkanı qazanmaqdan ötürü, seçki islahatı tələb eləmək imkanı qazanmaqdan ötürü, tibbi sığorta tələb etmək, maaşların, pensiyaların artırılmasını tələb etmək, insan haqlarına hörmət, siyasi məhbuslara azadlıq tələb etmək naminə məhrumiyyətlərə hazırım mı? Əziz həmvətənlər, Qarabağ üçün biz hər şeyə hazırıq, övladlarımız üçün hər şeyə hazırıq. Azərbaycanda hakimiyyətin bir daha mənimsənilməməsi üçün, seçki islahatı üçün hər cür fədakarlığa hazırıq deyən əziz həmvətənlər, siz necə hazırsınız mı? Gün o gündür. 19 oktyabr mitingini keçirəcəyik. Şəxsən özüm 19 oktyabrda 28 may metrosunun qarşısında olacağım. Həmin aksiyada iştirak edəcəm və hər birinizə həmin aksiyada iştirak eləməyə çağırıram.